İzzət Bağırov ilk dəfə həyat yoldaşından danışıb. Deyirəm, o günlər olsun İzzət Bağırovu, Sevda Əli qızını, Sevda Kazımovanı, Nadir Qafarzadəni, var da bir neçə nəfər var. Onları təqdim edəndə azından deyim ki, fəxri adlarında deyək, əməkdar artist. Bunlar da illərdə oxuyur. Əgər doğrudan da belə hamıya ad verirsinizsə, bunlara da verin də. Elə bizdə də var, jurnalistikada var ki, o əməkdar jurnalist. Baxıram, heç bir fəaliyyəti yoxdur. Xırda bir fəaliyyəti var, amma əməkdar jurnalistdir. Bunların da fəaliyyəti, əgər toyla ölçürsünüzsə, elə əməkdar artist, xalq artist adı verdiyiniz, insanların hamısı toya gedir də. İlk dəfə İzzət Bağırov həyat yoldaşından danışıb, verilişdə danışıb. Həyat yoldaşım xasiyyətimi bilir. Heç vaxt soruşmuram ki, yeməyə nə var, nə yox. Nə olursa olsun, Allah bərəkət versin. Evdə nə pişiribsə, yeyəcəm. Evdən başqa heç yerdə yemək yemirəm, İzzət Bağırov deyib. Toya gedəndə belə yemirəm. Ən çox zeytun yeyəcəm. Ramazan ayında məni 50 yerə qonaq çağırsalar belə iftar süfrəsinə oturmuram. Yəni, oğlanlarım. Oğullarım da deyir, oruç tuturlar. Onlarla iftar açıb gedirəm. Baxıram ki, süfrəyə nələr düzüblər. Mənim üçün şorbanı içib oruç açasam, Ramazan ayını yaşayasam. Ay, deyir, həyat yoldaşım çox bacarıqlıdır, hər şey pişirə bilir. Ona görə də evdə yeyirəm. Əcəb deyidir siz. Allah sizə də, həyat yoldaşınıza da can sağlığı versin. Əslində ilə hamı çalışmalıyıq ki, öz qazanımız qaynasın öz sobamızın üstündə. Öz evimizdən, öz pəncərəmizdən o pişirdiyimiz yeməyin qoxusu çıxsın. Evdə yemək başqa bir şeydir. Yenə deyirəm, öz qazanımız qaynasın. Hər kəsin öz qazanı qaynasın.